8 iyun cümle akşamı saatler 10 tamamı gösterir. Salam Bakı'dasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Aziz tamaşaçılar, mən İslam Qədirli. Tərs səhər olduğu kimi elə bu səhərdə dünya ve ölkə gündemini birlikdə müzakirə eləyəcək. Gözünüz ve diqqətiniz bizdə olsun. Həm dünya gündeminə, həm ölkə gündeminə nəzər salacaq qeyd etdiyim kimi. Və bizi həmçinin sosial şəbəkə hesablarımızdan da, YouTube'dan, Facebook'dan ve diğer yayımlardan da izləyə bilərsiniz. Aziz tamaşaçılar, şərh hissəsi ixtiyarınızdadır. Şərhlərinizi, fikirlərinizi yazın və əmin olun ki, bu təxminən 40 dəqiqə ərzində elə saatın əsas, ən vacib və ən yeni xəbərlərini bizdən eşidəcək. Siz bir gözümüzdə təbii ki, informasiya agentliklərindədir. Hadisələr yeniləndikcə də nəzərinizə çatdıracağıq. Əziz tamaşaçılar, başlayırıq. İyunun 7-si saat 22:45-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qarakilsə rayonunun Brun yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan ateşə tutub. İyunun 8-i saat 07:40-da isə Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa şəhəri istiqamətində yerləşən mövqeyləri də ateşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa, qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında ordumuzun Xocalı rayonu istiqamətində yerləşən mövqeylərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bax belə. İndi təbii ki, vətən müharibəsindən sonra Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması istiqamətində səylər intensivləşib. Xüsusən də Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıması və Qarabağı da onun bir parçası kimi qəbul etməsi sülhün əldə olunması şanslarını artırır. Lakin son proseslər Ermənistanın müqaviləni imzalamağa hələ hazır olmadığını göstərir və üstəlik sülh prosesinə müdaxilə edən qüvvələrin daxil edilməsi yolu ilə fərqli format yaradılması cəhdləri danışıqların sonraki inkişafına mani olur. Bu isə bir məsələni yenidən gündəmə gətirir. Bakı və İrəvan ilin sonuna qədər sülh müqaviləsi imzalayacaqmı? Siz necə düşünürsünüz? Şərhimiz var. Biz keçən ildə gözləyirdik ki, ilin sonuna qədər imzalanacaq və burada ən əsas məsələ ermənilər hələ də hər hansı bir formada cəhd edirlər ki, Qarabağ məsələsi müzakirə olunsun, Qarabağ üçün beynəlxalq bir institut yaradılsın, mexanizm yaradılsın. Bu da Azərbaycan tərəfindən qəbul olunmur. Əgər bu məsələ həll olunsa, digər məsələlər, orada digər bəzi mübahisəli məsələlər var, amma belə deyərdim, daha xırda, daha texniki xarakter daşıyan məsələlərdir. Hər halda bu məsələ həll olunsa, ayrı məsələlər asanlıqla həll oluna bilər və sənəd imzalana bilər. Bəli, qeyd edeyim ki, son 3 ildə Azərbaycan və Ermənistan arasında həm Qərb, həm də Rusiya formatı əsasında sülh müqaviləsinin detalları müzakirə olunub, vəziyyətin normallaşmasına cəhdlər edilib. Lakin Ermənistan hərbi siyasi rəhbərliyinin daxili auditoriyaya və lobbiçiliyə hesablanan ikili siyasəti, həmçinin kənar qüvvələrin bu ölkəyə təzyiqləri nəticəsində proses gecikir. Bu isə sazişin imzalanacağı təqdirdə Qərb, yoxsa Rusiya platformasının daha əlverişli və real olması ilə bağlı sualları artırır. Bəli, Qərb yoxsa Rusiya platforması. İzləyək. Qərb platformasında biz daha çox belə deyək, nəticə əldə etmişik. Ona görə ki, Qərbin yanaşması bundan ibarətdir ki, bütün fundamental məsələlər həll olmalıdır, sülh sazişi imzalamalı. Rusiya vaxtı ilə təklif elədiyi layihədə, belə deyək, keçən il təqdim etmişdi. Qarabağ məsələsi oradan o təxirə salınırdı. Ona görə biz görürük ki, Qərb platformasında daha uğurlu proses gedir. Rusiyanı da biz tamamilə istisna edə bilmərik bu prosesdən. Ona görə Rusiyanın yetərli qədər təsir mexanizmləri var, xüsusən Ermənistana. Bir sözlə, Ermənistan sözdə deyil, əməldə də Azərbaycan ərazi bütövlüyünü və suverenliyinə hörmət etsə, öz öhdəliklərindən boyun qaçırmasa, bölgədə sülh bərqərar olar. Bunun üçün Bakının uzatdığı sülh əlini tutmaq tamamilə kifayət edir. Bax belə. Yeri gəlmişkən, ermənilər, əziz tamaşaçılar, istər İrəvanda, istərsə də Azərbaycanın Qarabağ bölgəsində azərbaycanlılara qarşı nifrət hissi ilə yaşamağa davam edirlər. Üstəlik, əvvəllər də olduğu kimi, uşaqlarını azərbaycanlılara nifrəti təlqin edir və bizim xalqın nümayəndələrini necə öldürməyin yollarını öyrədirlər.
Belə ki, dünən blogger Qaqi Karatunyan öz Facebook səhifəsində Qarabağdakı erməni uşaqların müharibə oyununu əks etdirən bir video paylaşıb. Üstəlik, bu yeniyetmə döyüşçülər kamuflyaj, dəbilqə geyinib, əllərində silah tutub, separatçı rejimin qondarma atributlarını daşıyırlar. Əlbəttə ki, video indi çəkilməyib, çox güman ki, ötən qış mövsümündə qeydə alınıb, amma bu məsələnin mahiyyətini əlbəttə ki, dəyişmir. Videoda uşaqlara şəhər döyüşlərində necə hərəkət etməyi, təxribat terror aktları törətməyin qaydaları öyrədilir. Sual ortaya çıxır. Kimə qarşı? Cavab aydındır. Gördüyünüz kimi. Ermənilər sülh dövrünə qədəm qoymaq istəmirlər. Bu, uşaqlara keçilən hərbi təlimlərlə yanaşı, sözü gedən videoya gələn bəyənmə sayından da aydın görünür. Həmçinin aydındır ki, Azərbaycanlı uşaqların taleyinə münasibətdə olduğu kimi, erməni quldur dəstələri üçün erməni uşaqlarının həyatı da heç bir əhmiyyət kəsb eləmir. Əziz tamaşaçılar, buraxışımıza davam edirik. Dünən Andranik metro stansiyasında bir nəfər baş nazirin oğlu Aşıt Paşinyana şillə vurub. Növbəti stansiyada polis vətəndaşı naməlum istiqamətə aparıb. Bu barədə Qaqik Asatryan Facebook səhifəsində yazıb. Şahidlərin bildirdiyinə görə vətəndaş Aşota atana salam verərsən deyib, daha sonra ona şillə vurub. Aşotik iki qızla birlikdə olub deyə o yazıb. Hüquq müdafiəçisi Ruben Malikyan isə yazıb ki, məlumat təsdiqlənsə vətəndaşı tək buraxmaq olmaz. Ola bilər ki, onu Erebuni şöbəsinə aparıblar. Qeyd edeyim ki, bir müddət əvvəl müharibədə ölən əsker anası Aşot Paşinyanı oğurlamağa cəhddə şübhəli bilinərək saxlanılmışdı. Hazırda da istintak gedir, hətta həmin qadının azad olması ilə bağlı insanlar etirazlar da eləyirdilər, mitinglər təşkil eləmişdilər və s. Və bu dəqiqədə artıq Aşota qarşı indiyə qədər ki, yəni yaxın müddətdəki ikinci belə bir hərəkətdir ki, olur təbii ki, Paşinyana qarşı etiraz var, bunu yoldaşından yaxud oğlundan bax bu cür çıxırlar əziz tamaşaçılar. Yoldaşı demişkən Anna Kopyan qadınlar siyasi liderlər sammitində iştirak etmək üçün Brüsselə gedib. Ermənistan baş nazirinin həyat yoldaşı sosial şəbəkədəki səhifəsində qadınlar siyasi liderlər sammitindən fotoları dərc edib. Akopyanın Brüsselə səfəri erməni sosial şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmayıb. Onlar xatırladıb ki, Nikol Paşinyanın həyat yoldaşı Haykakan Jamanak qəzetinin baş redaktorudur. Bu necə siyasi liderdir? Qəzet redaktoru nə vaxtdan siyasi lider olub? Bunun siyasətə nə dəxli var deyə oxuculardan biri sual eləyib. Akopyanın səfəri ilə bağlı daha maraqlı şərhlər onun şəxsi səhifəsində deyil, Armenia Today Telegram kanalında yer alıb. Belə ki, internet istifadəçilərindən biri yazıb ki, ər-arvad iki yalancı və cinayətkar icavan nümayəndələridir. İstənilən toplantıda, tribunalarda Ermənistanı parçalayırlar. Bax belə. İndi, əziz tamaşaçılar, Ermənistan təbii ki və erməniləri narahat edən bir digər məsələ isə məlum məsələdir son dövrlər Laçındakı sərhəd buraxılış məntəqəsi. Təbii ki, məntiqsiz şəkildə onlar bundan narahat olurlar, amma Laçın sərhəd buraxılış məntəqəsindən yeni görüntülər də var. Kadrları Kaliber Telegram kanalı yayıb. Məlumata görə görüntülər iyunun 7-sində qeydə alınıb. Burada Qarabağda yaşayan ermənilərin qeydiyyat pəncərəsi qarşısında növbəyə durmaları əks olunub. Kadrlardan aydın olur ki, proses dinç və təhlükəsiz şəraitdə aparılır. Bildirilir ki, sərhəd yoxlanışı zamanı heç bir mənfi hala da rast gəlinməyib. Biz deyək. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Türkiyənin yeni Xarici İşlər Naziri Hakan Fidanla telefon danışığı aparıb. Əziz tamaşaçılar, yerli medianın xəbərinə görə Mirzoyan Fidanın bu vəzifəyə təyin olması münasibəti ilə təbrik eləyib. Tərəflər iki ölkə arasında münasibətlərin tənzimlənməsi istiqamətində işi davam etdirməyə hazır olduqlarını bildiriblər. Xatırladım ki, Fidan bundan əvvəl Türkiyənin Milli Kəşfiyyat Xidmətinə rəhbərlik eləyib. Bu barədə də məlumatımız olsun. İndi İrəvandan danışırıq bir qədər və İrəvanda həqiqətən də əslində Moskvanın ünvanına çıxışlar səsləndirilir.
Ona görə də Rusiya tərəfi Ermənistanı normal dialoga çağırır. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın Azərbaycanla əlaqələrin açılması məsələsində sərhəd xidmətini yalnız Ermənistanın həyata keçirəcəyinə dair Newsru portalının sualını cavablandırarkən deyib. Baxırıq. Упомянутый вами высокопоставленный представитель Армении. İstərdim ki, adı çəkilən şəxs qərar versin. Ya Ermənistan tərəfi ilə normal dialoq baş tutacaq, ya da buna bənzər bəyanatlar. Biz birincini seçirik. Kommunikasiyaların açılması mövzusuna gəlincə, bu məsələ Rusiya, Azərbaycan və Ermənistan baş nazirlərinin müavinləri tərəfindən işlənilir. Ona görə də kənardan belə şərtlərə cavab verməyi düzgün hesab etmirəm. Bu, müvafiq nümayəndələrin səlahiyyətindədir. Bəli, Rusiyalı diplomat Azərbaycanla Ermənistan arasında müzakirəsi aparılan sülh müqaviləsi məsələsi ilə bağlı sualı da cavablandırıb. Qeyd edib ki, Brüssel və Vaşinqton əvvəllər İrəvan və Bakı arasında danışıqlarda xüsusi fəallıq göstərmirdilər, indi isə vəziyyət dəyişib. Onun fikrincə, tərəflər sülh yolu ilə nizamlanma üçün səmimi olmalıdırlar. İzləyək. Kənardan tədbiq edilən sülhsevər düsturlar, xüsusən də sürətləndirilmiş rejimdə tədbiq olunanlar heç zaman yaxşı heç nəyə gətirib çıxarmayıb. Eyni zamanda Moskva, Ermənistan, Azərbaycan arasında üç tərəfli formatda münasibətlərin normallaşmasına çalışır və üç ölkənin liderləri arasında imzalanmış sazişlər toplusunu mübahisəsiz yol xəritəsi hesab edir. Əziz tamaşaçılar, diplomat həmçinin vurğulayıb ki, İşlər plan üzrə gedir və tərəflərin yaxınlaşması, həll yollarının hazırlanması Moskva üçün prioritet olaraq qalmaqdadır. Bax belə. Davam edirik buraxılışımıza, əziz tamaşaçılar. Bir qədər İrandan sizə xəbər verəcəm. Deməli, İran deyəndə əslində Güney Azərbaycandan xəbər verəcəm. Güney Azərbaycanlı gənc qızın Təbriz şəhəri üçün hazırladığı təqdimat çarxı sosial şəbəkələrin fars dilli və irqçi istifadəçilərinin qəzəbinə tuş gəlib. Yəni, bu ümumiyyətlə, irqçilərin, siz bilirsiniz, reaksiyalarını ən xırdalığa belə reaksiya verməyə təbii ki, çalışırlar. Video çarx sosial media kanallarında müzakirələrə çıxarıldı. Nilufər adlı bir istifadəçinin hazırladığı videoda siyasi mesaj və milliyyətçi çalarların olmamasına baxmayaraq, fars dilli istifadəçilər təhqirlər yağdırırlar. Farsların kəskin mövqeyini görən ərəb, bəluç kimi bəzi qeyri-farslar isə şovinistlərə sərt reaksiya verirlər. Onlar qeyri-fars bir şəhərlə bağlı sadə videoya dözümsüzlüyü göstərən fars şovinistlərin özlərinin İranın parçalanmasına zəmin yaratdığını qeyd ediblər. İzləyək. Görürsünüz, bəzi xarakterdə insanlar ümumiyyətlə nə bilir ki, incəsənət nədir, estetika nədir, rənglilik nədir, öz ağ-qara dünyalarında elə beləcə itib gedirlər və ən xırda bir rəngliliyi, yaradıcılığı, estetikanı da belə təhqirlə yalnız qarşılaya bilirlər. Çünki həyatları, baxışları bundan ibarətdir. İnsan həyatı necə baxırsa elə də görür. Bir duymağı bacarsan daş da gözəldir, gerək duymağı bacarasın gözəllikləri. Belə, əziz tamaşaçılar, İrandan söz düşmüşkən son aylar İranın bir çox əyalətində yoxsulluq səbəbindən böyrəklərini satan vətəndaşların sayı kəskin artıb. Bunu Kirmanşah Böyrək Xəstəliklərinə Dəstək Dərnəyinin sədri Hüseyin Beqləri deyib. O, Kirmanşahda bir böyrəyin 200-250 milyon tümənə, təxminən 4-5 min dollara satıldığını, böyük şəhərlərdə isə qiymətin daha yüksək olduğunu bildirib. Əslində, məlum məsələdir ki, çox balaca bir rəqəmdir. Beqlərinin sözlərinə görə böyrəyini baha qiymətə satmaq istəyən 18-40 yaş arası İran vətəndaşları isə İraq, Birləşmiş Ərəb Əmirlikləri və Türkiyəyə üst tutur və 7-15 min dollar qarşılığında satırlar. Azad İran Telegram kanalında yayımlanan bir başqa görüntüdə də 33 yaşlı gəncin bütün orqanlarını satışa çıxardığı görünür. Yalnız real alıcı əlaqə saxlasın, həyat yoldaşım və övladlarımdan utanıram. Əgər ac övladınız varsa, məni başa düşərsiz deyə yazılı plakatla gəzən şəhər sakini bu vəziyyətin səbəbkarını lənətləyir. Məsələ ictimailəşəndən sonra isə İran rəsmiləri nə edirlər? Bunu
bir sıra vətəndaşların asan yolla qazanc istəyi kimi qələmə verirlər, onların avtomobil və lüks əşyalar almaq məqsədi ilə belə bir yola əl atdıqlarını iddia edirlər. Təbii ki, nə cavab verməlidirlər? Verəcəkləri cavab budur, amma əslində necə asan yolla pul qazanmaq deyirsən, bütün orqanlarını çıxartsat, öz ailəni dolandırmaq üçün buna asan yolla pul qazanmaq adı qoymaq, məsələnin həllinə fokuslanmaqdansa insanların biraz da üstünə getmək, biraz da onlara psixoloji təzyiq eləmək, bax, budur hazırda İrandakı vəziyyət. Görünən budur ən azından. Əziz tamaşaçılar, İran deyir isə son dövrlər Ermənistanla əlaqələr də təbii ki, aktuallığını qorumaqdadır. Bu əlaqələr nəyə söykənir? Gəlin bir qədər ətraflı danışaq. Ümumiyyətlə, Ermənistanın İrandakı səfiri Azərbaycanı güya regional vəziyyəti gərginləşdirməkdə, geniş miqyaslı güc tətbiqi üçün zəmin yaratmaqda ittiham edir. Təbii ki, Arsen Avagyanın bu açıqlaması İran-Ermənistan qardaşlığının rəsmi Bakıya qarşı isə düşmən mövqeyinin növbəti təzahürüdür. Daha dəqiq desək, region üçün ən böyük təhlükə olan İrəvan-Tehran müttəfiqliyi vəziyyəti qəsdən gərginləşdirməyə çalışır. Şərhimiz var. Vətən müharibəsi ölkələri dərhal sülh müqaviləsinə yaxınlaşdırıbdır, amma biz görürük ki, bir sıra regional və qlobal güclər bu münasibətlərdən özlərinin maraqları üçün istifadə edirlər. Əgər biz silsilə üzrə baxsaq, görərik ki, burada Hindistanın, o cümlədən İran və Ermənistanın birlikdə Azərbaycana qarşı kiber müharibə apardığını şahid olaraq, hətta o dərəcədə bunun səviyyəsini genişləndirdilər ki, beynəlxalq sosial şəbəkələrdə üst qurumlarda vəzifə alan şəxslər bilavasitə Azərbaycana qarşı bu müharibəni kurası edir. Yəni preventiv olaraq bu məsələlərdə Azərbaycanı dayandırmaq istəyirlər, Türk dünyasının böyük inşasının qabağını almaq istəyirlər və məncə elə gəlir ki, burada təkcə Azərbaycan, Ermənistan, İran üçbucağı deyil, bu həm də Şuşa bəyannaməsinin əks olunduğu Türkiyə Türk dünyası qlobal layihənin qarşısını almaq məqsəd daşıyır. Özünü qərb yönümlü adlandıran Ermənistan hakimiyyəti əslində İrandakı diktator Molla rejiminin əsirinə çevrilib. Yəni, vəziyyəti təkcə Ermənistan yox, həm də onun himayədarları gərginləşdirir. Bu şərtlər altında isə təbii ki, İran rejimindən istənilən təxribatı gözləmək olar. Çünki bu kimi davranışlar və yanlış siyasət rəsmi İrəvanın gərginliyi aktiv fazada saxlamasına rəvac verir. Baxırıq. Azərbaycanın 44 günlük vətən müharibəsində öz torpaqlarını işğaldan azad etmək faktorunu İran heç bir formada həzm edə bilmir və məhz buna görə də bugün Ermənistana müxtəlif formalarda dəstək göstərməyə davam edir. Və mən hesab edirəm ki, İran Ermənistan dırnaqarası həmrəyliyi bütövlükdə xarici təşkilatlar tərəfindən də kəskin şəkildə qınanmalıdır. Bugün qərb dünyasından Çinə qədər uzanan önəmli İpək yolu layihəsi, Orta Dəhliz, Şimal Cənub və Şərq Qərb logistika layihələri Zəngəzur dəhlizi olmadan natamam vəziyyətdə qalır. Ona görə də bugün İran-Ermənistan müttəfiqliyi bütövlükdə beynəlxalq iqtisadi layihələrin də sabotaj edilməsi deməkdir. Sir deyil ki, Azərbaycanın yaratdığı yeni reallıq qorxusu İran-Ermənistan birliyini bir dam altında birləşməyə vadar edib, amma əbəs yerə, çünki qorxunun əcələ faydası yoxdur. Ona görə də həm Tehran, həm də İrəvan üçün bir yol var. Qonşuluq münasibətlərində səmimi olmaq, sülh və sabitliyə tövbə vermək. Bax belə əziz tamaşaçılar. İndi məsələ ilə bağlı digər bir tərəfə nəzər salsaq, Avropa İttifaqının missiyası Cermuk və İcəvanda yeni əməliyyat mərkəzləri açacaq. Bunu İttifaqın Ermənistandakı nümayəndəliyinin mətbuat xidmətinin rəhbəri Markus Ritter deyib. Missiya yaxın aylarda 3 əlavə əməliyyat mərkəzi açmağı və yaxın gələcəkdə tədricən tam hazır vəziyyətə gətirməyi planlaşdırır, deyə o bildirib. Onun sözlərinə görə isə işə başlayandan sonra ilk 3 ayda missiya həmin mərkəzlərdən ümumilikdə 300-dən çox patrol xidməti həyata keçirib. Patrollar hər həftə 3800 kilometrdən çox məsafə qət edirlər. Məqsədimiz digər məsələlərlə yanaşı sərhədyanı ərazilərdə təhlükəsizliyin sabitləşməsinə tövbə verməkdir. Vəziyyətin müəyyən qədər sabitləşməsinə tövbə verilib. Bundan belə vəziyyət hələ də qeyri-sabitdir, deyə bildirilib əziz tamaşaçılar. İndi KTMT-yə daim narazılığını bildirən və sərt tənqid edən Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bugün təşkilatın iclasında iştirak edəcək. Bu barədə Jovogurd qəzeti məlumat yayıb. Məlumata görə Paşinyanın qərarı ilə Qriqoryan iyunun 7-si və 8-ində Minskdə olacaq. Qriqoryan hakimiyyətin ən qatı anti-Rusiya mövqeyli təmsilçisi hesab olunur. Bunu da bilirik. O İrəvanı KTMT-dən çıxmağa çağırır, təşkilatı daim sərt tənqid edir. Qriqoryan həm də Rusiyanın Ermənistanı ittifaq dövlətinə qoşulmağa məcbur etməsi tezisinin müəllifidir. Onun KTMT iclasına göndərilməsi isə təsadüfü deyil,
deyə yazılır məqalədə. Tamaşaçılar, əlbəttə ki, biz gün ərzində də bu məsələlərin daha ətraflı şərhini sizə təqdim eləyəcəyik. İndi. Rusiya tərəfinə baxdıqda isə Rusiya prosesor və mikroskem çatışmazlığı ilə üzləşir. Kremldə bunu dost ölkələrin günahı ucbatından baş verdiyi güman edirlər. Rəsmi dairələrdə və klanlarda aparılan müzakirələrdən belə qənaətə gəlmək olur ki, Rusiya sanksiyalara görə dost ölkələrin yardımından məhrum olub. Məsələn, Ermənistan, Qazaxıstan və Çin Rusiyadan olan hüquqi şəxslər üçün server, çip, prosesor və digər elektronik məhsullar üçün ödənişləri bloklamağa başlayıb. Ona görə də rəhbərlikdən bildirilib ki, belə ciddi ixrac nəzarəti 6 ay ərzində Rusiyada bu məhsulların qıtlığına gətirib çıxaracaq. Bax belə. İndi, salam Bakudasız əziz tamaşaçılar, bir qədər də təklif edirəm ki, dünya gündəmindən danışaq. Ən əsası da təbii ki, Rusiya-Ukrayna məsələsidir, vəziyyət gərgin olaraq qalır. Bir neçə dəqiqədən sonra bizim canlı bağlantımız da olacaq Ukraynadan və son məlumatları nəzərinizə çatdıracaq. Və ümumilikdə isə Ukrayna məsələsinə biz nəzər yetirdikdə, Belqradda vəziyyətin hələ də gərgin olduğunu və oradakı daxili münaqişələrin xüsusən də hökm sürdüyünü açıq aydın görməkdə davam edirik. Elə bu istiqamətdə olan yeni xəbərlər də gəlir, əziz tamaşaçılar. Ümumiyyətlə, bir ildən çoxdur ki, dünya gündəmini zəbt edən Rusiya-Ukrayna müharibəsi son günlər məlum məsələdir ki, daha da gərginləşməyə davam edir. Halbuki bu vaxta qədər biz bir qədər bu müharibənin səngiməsini əslində gözləyirdik və ümid eləyirdik. İndi isə müharibənin Rusiya ərazisini keçməsi Belqrad sakinlərinin ciddi narazılığına səbəb olub. Belə ki, şəhəri tərk etmək məcburiyyətində qalan Rusiyalı bir qadın Prezident Vladimir Putinə müraciət edərək ondan əhalini qorumasını tələb edib. İzləyirik. Vladimir Vladimirovich, biz sizə səs vermişik, biz sizə inanmışıq, güvənmişik, amma artıq belə yaşaya bilmirik. Belqrad vilayətinin Şebekina şəhərində hər gün atışma gedir. Uşaqlarımız qorxurlar, biz də artıq burada qalmağa qorxuruq. Bunun qarşısını alınması üçün heç bir tədbir görülmür. Bura Lugansk, Donbas deyil, bura Rusiyadır. Niyə biz Rusiyanın günahlarına görə cavab verməliyik? Biz Şebekina sakinləri canımızı qurtarmaq üçün evlərimizi tərk etməyə məcburuq. Getdiyimiz yerlərdə kiraya qalmalıyıq. Qiymətlər isə çox qalxıb. Bir aylıq əmək haqqımızın çoxunu o evlərdə qalmaq üçün ödəməliyik. Niyə axı? Bəs uşaqlarımıza yeməyi necə alaq, onları necə geyindirək? Biz daha nə qədər əziyyət çəkməliyik? İnsanlar artıq havalanırlar, nə edəcəyimizi bilmirik. Yaxşı, bəs bir ildən artıq müddətdə Ukrayna əhalisi, Ukraynadakı mülki şəxslər nə edəsinlər? Yəni, elə bil ki, Luganskda, Donetskda belə də olmalı idi ki, vəziyyət Rusiyada belə olmasın, amma digərlərində belə olmasın normal idi ki, yəni bu da biraz eqoist yanaşmadır təbii ki. Onu da qeyd edəyim, əziz tamaşaçılar, Rusiya kütləvi informasiya vasitələrinin məlumatına görə, Ukraynalı diversantlar Rusiyanın Belqrad vilayətini və ətraf kəndləri gün ərzində bir neçə dəfə raket və pilotsuz uçan aparatlarla atəşə tuturlar. Rəsmi Kiyev isə bütün ittihamları rədd edir. Bax belə. Əziz tamaşaçılar, Novaya Kaxovkada su elektrik stansiyasının bəndinin partlaması isə Buxarestdə magnetometrdə qeydə alınıb. Su anbarı nə özünü məhv etmə, nə də hava hücumu yolu ilə partladılıb. Bu sözləri fizika üzrə professor tədqiqatçı Richard Cordaro öz Twitter hesabında yazıb. O, bu paylaşımı ilə rəsmi Moskvanın su elektrik stansiyasının Ukrayna Silahlı Qüvvələri tərəfindən partladılması ilə bağlı iddiasını rədd edib. Professor qeyd edib ki, hadisədən bir neçə saat əvvəl həmin ərazidə daha kiçik partlayışlar qeydə alınıb. Sözügedən məsələni Rusiyalı və Ukraynalı ekspertlər Baku TV-yə baxaq necə şərh edirlər, izləyirik. Rumıniyadan olan görkəmli alimlərin çıxışlarını izlədikdən sonra mən 100% əminəm ki, su elektrik stansiyasında terror aktı Ukrayna tərəfindən həyata keçirilib. Bu, Rusiya Silahlı Qüvvələrinin apardığı xüsusi hərbi əməliyyatlar zamanı uğur qazandığı ərazidə vəziyyəti gərginləşdirmək məqsədi daşıyır. Bundan öncə də Kaxovka su elektrik stansiyası Ukrayna tərəfindən dəfələrlə atəşə məruz qalıb və nəticə etibarilə o qismən dağıdılmışdı. Ölkəmizə qarşı yönələn bütün ittihamlar cəfəngiyatdır. Bu hadisədə məsuliyyət daşıyan insanlar gec-tez ciddi şəkildə cəzalandırılacaqlar. Əziz tamaşaçılar, Ukraynalı siyasi hərbi ekspert Aleksandr Kovalenko isə bildirib ki, Rusiya hələ 2022-ci ildən başlayaraq Kaxovka su elektrik stansiyasına geniş miqyaslı hücum həyata keçirməyi planlaşdırırdı. İzləyirik. Rusiya okupasiya vayska
Onlar su elektrik stansiyasının ərazisinə dəfələrlə mina və digər partlayıcı maddələr daşıyırdılar ki, lazımi vaxtda həmin bombalardan istifadə edərək Ukrayna silahlı qüvvələrinin hücumunun qarşısını ala bilsinlər. Bu hadisə açıq-aşkar Rusiya tərəfinin törətdiyi terror aktıdır. Rusiya ordusu hazırda təşviş içindədir. Kimsə Ukraynanın bu terror aktına necə cavab verəcəyini bilmir. Ruslar Cenevrə konvensiyasına zidd olan hərəkətlər edərək Ukrayna ərazisində böyük dağıntılara və soyqırımına səbəb olan ekoloji terror törədiblər. Qeyd edeyim ki, Kaxovka su elektrik stansiyasının bəndi partladılandan sonra Xerson vilayətinin əksər əraziləri su altında qalıb. Sakinlərin təxliyəsi İkinci gündür davam edir. Əziz tamaşaçılar, təbii ki, bu da bir tərəfdən məsələnin gərgin olduğu bir vaxtda insanların psixoloji sağlamlıq və ümumiyyətlə belə deyib, dözümlülük məsələsini də sual altında qoyur və çətinləşdirir. Əziz tamaşaçılar, Rusiya tərəfinə baxdıqda isə biz görürük ki, təbii ki, dəhşətli dərəcədə hücumlar və qəddarlıq davam etməkdədir. Rusiya ordusu iyunun 5-dən 6-sına keçən gecə Kaxovka su elektrik stansiyasının bəndini partlatdı. Əslində, ilkin nəticə, əlimizdə olan ilkin məlumat bundan ibarətdir. Nəticədə Xerson vilayətinin böyük hissəsi dediyim kimi su altında qaldı və hazırda bölgədə ağır humanitar vəziyyət yaranıb. Lakin bu, Ukraynada Rusiyanın törətdiyi ilk belə hadisə deyil. Stalin əmri ilə 18 avqust 1941-ci ildə almanların hücumunun qarşısını almaq üçün 20 ton partlayıcı ilə Dnepr su elektrik stansiyasının bəndi partladılmışdı. Bənd partladılan zaman yerli əhaliyə, hətta SSR ordusunun ərazidə olan mövcud hissələrinə belə xəbərdarlıq edilməmişdi. Nəticədə 80 min mülki əhali və 20 min sovet əskəri 30 metrə çatan dalğaların altında qalaraq həlak olmuşdu. Müharibədən sonra SSR rəhbərliyi saxta sənədli film çəkərək bunun Almanya tərəfindən törədildiyi haqqında şayə yaymışdı. Sanki bugün baş verən hadisələr də bax tarixin bu cür məntiqi davamı və tarix özünü təkrarlayır fikrinin növbəti bir dəlilidir. Belə əziz tamaşaçılar, dünya gündəmindən Rusiya-Ukrayna məsələsinə toxunduq sizinlə və daha ətraflı isə əməkdaşımız Mübariz Aslanov Ukraynadan son informasiyaları nəzərimizə çatdıracaq. Mübariz, sabahınız xeyirli olsun. Hansı şəhərdəsiz? Buyurun, son məlumatları eşidək sizdən. Sabahınız xeyirli olsun, İslam. Ukraynada, Ukraynanın Xerson şəhərindəyəm. Xerson şəhərində gördüyünüz kimi şəhərin demək olar ki, yarısına qədər hissəsi su altında qalıb. Kaxovka, işğalatda olan Kaxovka su elektrik stansiyasının partlaması nəticəsində artıq 2 gündür. Dünəndən biz buradayıq, dünəndən biz şəhərdəyik. Dünənki vəziyyətlə indikindən müqayisədə bura hazırda durduğumuz yer Xerson şəhərinin Reçport deyilən rayonudur. Mərkəzə yaxın rayonlardan biridir. Şəhərin, küçənin demək olar ki, rayonun demək olar ki, 90% küçəsi su altında qalır. Su adətən bəzi yerlərdə 1 metr hündürlüyündə, bəzi yerlərdə isə 2 metrə qədər qalxır. Dünənki ilə indiki vəziyyəti müqayisə etsək əgər, dünən mən burada oldum, bu küçədə oldum, dünənkindən indikinə, bugünkünə olan müqayisə 2 metr daha da artıb, suyun səviyyəsi artıb, da şəhərin mərkəzinə doğru irəliləyir. Bildirirlər ki, vəziyyət bu qədər davam etsə əgər, Xerson tamamilə su altında qala bilər. Xerson şəhəri ilə yanaşı Ukraynanın bu vilayətin demək olar ki, dünənə qədər 90 yaşayış məntəqəsi idisə, artıq 100-ə qədər məntəqəsi getdikcə su altında qalmağa başlayır. Kifayət qədər İslam heyvan, kifayət qədər evlər, ev heyvanları, evlər su altında qalıb, məhv olub. Elə insanlar var ki, məsələn, arxada gördüyünüz o binada ötən gündən bir sakin, evin sakini kişi 5-ci mərtəbədə qalıb düşə bilmir. Aşağı düşə bilmir, həmən ərazi də su altında qalıb, binaya girmək də çətindir. İndi çalışırlar, bu gördüyünüz xilas edicilər çalışırlar ki, axşamdan tapmışlar o kişini. Bildirmirdi ki, orada olub. Axşam özüm bildirdi ki, burada da kömək istədi. İndi çalışırlar, o binaya girsinlər, onu düşürsünlər aşağı, oradan xilas eləsinlər. 2-3 gündə orada qalıb. Belə güman olunur ki, binalarda belə insanlar, əsasında yaşlı insanlar çoxdur. Hansı ki, onlar özlərinin orada olduğunu bildirmirlər. Ümumiyyətlə, şəhərin bəzi yerlərində rabitə ümumiyyətlə işləmir. Və şəhərdən başqa vilayətin kəndlərində qəsəbələri var ki, su altında qalıb, orayla əlaqə itib, kəndlərə, qəsəbələrə giriş, su basdığına görə əlaqə itib və orada insanlar qalıb, onlarla mümkün deyil. Vertolyot da səmaya qaldıra bilmirlər, qaldıran kimi Rusiya tərəfindən vurula bilər. Çünki çox yaxın məsafədir. Hazırda durduğumuz yerdən, bax sizinlə efirə çıxdığımız yerdən Rusiya ordusunun dayandığı yer Dneprin sol sahilində 800 metrdir. Hətta dünən biz burada xilas edicilərlə bir yerə çəkiliş eləyən zaman atışma da oldu.
vurdular hansı, yəqin ki tankla və yaxud da ki hansısa top yaxın məsafələrə artilleriya ilə vururdular. Vəziyyət olduqca belə çətindir. Ötən axşama olan məlumata görə son 3 gün hadisə başlayandan bəri, stansiya patlayandan bəri şəhərdə daxil olmaqla vilayətdən 3000-dən çox insan təxliyə olunub. Ölənlər də var, həlak olanlar da var. Eyni zamanda 15 nəfərə qədər də itkin düşüb. Yəni onlar nə əlaqə yoxdur. Ən azı yaxınları da həmin insanların yaxınları da onlarla əlaqəni itirib. Ola bilsin ki sağdırlar, ola bilsin ki başqa bir hadisə baş verib, amma əlaqə yoxdur. Hazırda vəziyyət bu dərəcədə kritikdir. Ötən gün belə bir məlumat da yayıldı ki, Türkiyə prezidenti Erdoğan təklif edib ki, BMT-nin iştirakı ilə, Rusiya tərəfində iştirakı ilə, Ukrayna tərəfində iştirakı ilə bu stansiyanın patlaması ilə bağlı bir qrup yaradılsın. Hətta onun bərpası da orada, düzdür, onun bərpası olduqca ciddi problemdir. Çünki bu ətraf mina aldı. Burada döyüş gedir, müharibə gedir. Özdə çox acınacaqlı bir müharibə gedir. Necə bərpa oluna bilir? Bunun özü böyük sual altındadır. Amma belə bir təklif irəli sürülüb. Bu təklif nə dərəcədə reallaşacaq, nə dərəcədə reallanacaq, onu yaxın zamanda görəcəyik İslam. Təbii ki, mübariz təxliyə biraz uzun müddətli prosesdir. Məlum məsələdir ki, birdən-bir hər kəs təxliyə eləyə bilməzlər və bu müddət ərzində insanların indi müəyyən qidalanma ilə və s. bağlı gediş-gəlişi yaxud digər məsələlərin təminində nə cür insanlara kömək eləyirlər? Volontyorlar kömək eləyirlər İslam. Ümumiyyətlə, Ukrayna müharibəsinin ilk günlərindən biz onlarla bağlı çəkilişlər etmişik. Ukraynada volontyor hərəkatı, könüllü hərəkatı olduqca aktivdir. Hətta mən deyərdim ki, hətta ötən il iki yerdə mühasirədə olanda onlar olmasa çox acınacaqlı vəziyyət olardı. Onların xarici şirkətlərdən, xarici yardımlardan, xarici ölkələrin göndərdiyi yardımları yerlərə çatdırılması Ukrayna müharibəsində volontyor hərəkatının yeni bir simasını, yeni bir mərhələsini ortaya çıxartdı. İndi Xersonda da eyni proses davam edir. Volontyorlar Kiyevdən, Ukraynanın digər vilayətlərindən, arxa cəbhələrindən içməli sudan tutmuş müxtəlif növ qidaya qədər, hətta ev heyvanlarının qidasına qədər bura çatdırmaqda davam edirlər. Təbii ki, çətinlik var, onlar hər şeyi çatdıra bilməzlər, amma acınacaqlı vəziyyətinin olmasına da imkan vermirlər. Aydındır, mübariz. Təşəkkür edirik bu informasiyalar üçün. Siz də özünüzü qoruyun, uğurlar arzu edirik. Sağ olun. Əziz tamaşaçılar, Şərqi Avropa Bürosu üzrə xüsusi müxbirimiz Mübariz Aslanov idi. Təşəkkür edirik. Bir daha son informasiyaları bizlə bölüşdü. Hətta özümüz də canlı şəkildə gördük. İnsanlar arxada su basmış şəhərdə nə formada həyatda qalmağa çalışırlar, nə formada bir-birlərinə kömək etməyə və gediş-gəlişi və ümumiyyətlə digər məsələləri təmin etməyə çalışırlar. Təbii ki, acınacaqlı bir vəziyyətdir. Bu da müharibənin ağır simalarından bir digəridir ki, biz bu bir ildən artıq müddətdə hər şeyi gördük əslində Ukrayna müharibəsində. Belə, təbii ki, daha ətraflı materialları, daha ətraflı reportajları bizim mütəmadi təqdim olunan xəbər buraxılışlarımızda, Bakı News-da və həmçinin də sosial şəbəkə və YouTube kanalımızdan izləyə bilərsiniz, əziz tamaşaçılar. Biz isə davam edirik buraxılışımızı ilə dünya gündəmi ilə Gürcüstandan sizə xəbərim var. Gürcüstan prezidenti Salome Zurabişvilinin hərəkətləri ölkənin Milli Bankının normal fəaliyyət göstərməsi üçün problemlər yaradır. Hakim komanda heç bir dövlət qurumunda institusional böhrana yol verməyəcək. Bu fikirlər Gürcüstanda hakim Gürcü Arzusu Partiyasının siyasi şurasının bəyanatında yer alıb. Gürcüstanda artıq bir müddətdir ki, hökumətlə prezident arasında dərin münaqişə hökm sürür. Gürcü Arzusu Partiyası ölkə prezidentini Xarici İşlər Nazirliyinin işinə problem yaratmaqda suçluyur. Belə ki, prezident hökumət tərəfindən təmsil olunan şəxsləri ən yüksək diplomatik vəzifələrə təyin etməkdən imtina eləyib. Bundan başqa, onların fikrincə Salome Zurabişvili seçki komissiyası sədri və komissiyanın iki üzvü vəzifəsinə namizədlər irəli sürməyib. Gürcü Arzusunun siyasi şurasının fikrincə, prezidentin hərəkətləri hazırda Gürcüstan Milli Bankının normal fəaliyyəti üçün problemlər yaradır. Gürcüstan Konstitusiyasına görə Milli Bankın Şurasının üzvləri prezidentin təqdimatı ilə parlament tərəfindən seçilir. Hakim komanda ilə prezident arasında oxşar məsləhətləşmələr artıq keçirilib və bundan sonra Gürcüstan prezidenti Laşa Xutişvilinin Milli Bankın İdarə Heyətinin üzvlərindən biri kimi namizədliyi irəli sürməyə hazır olduğunu bildirib. Lakin prezident nəzərdə tutulan bütün müddətləri pozaraq Milli Bank Şurasına namizədi parlamentə təqdim etməyib, deyə də məlumatda bildirilir, əziz tamaşaçılar. Bax belə. İndi isə sıra gəldi, çatdı dünya gündəmi barədə sürətli və qısa şəkildə eşitməyə, əziz tamaşaçılar. Gəlin, danışmadığımız ölkələr barədə də bir qısa şəkildə dinləyək, ardınca yenidən studiyamızda olacaq. Ukraynanın cənubunda yerləşən Kaxovka su elektrik stansiyasının partlamasından sonra Xerson vilayətini su basması nəticəsində ölənlər var. Bu barədə Xerson vilayətinin Aleşek şəhərinin meri Yevgeni Rişuk məlumat verib. O bildirib ki, şəhərdə daşqın nəticəsində 3 nəfər həlak olub. Mer ölənlərin sayının artacağını istisna etməyib.
Ukraynanın Dnepropetrovsk vilayətinin Marionskaya kəndində Kaxovka su elektrik stansiyasının bəndinin dağılması nəticəsində balıqlar kütləvi şəkildə qırılır. Sosial şəbəkələrdə yayılan görüntülərdə minlərlə balığın dayaz sularda qaldığı, üzə bilməyərək məhv olduğu görünür. Türkiyə ordusu İraqın şimalında terrorçulara məxsus obyektlərə zərbələr endirib. Bu barədə Türkiyə Milli Müdafiə Naziri məlumat yayıb. Bildirilib ki, zərbələr nəticəsində iki terrorçu zərərsizləşdirilib. Əməliyyat Avasin bölgəsində baş tutub və aviasiya vasitələrindən istifadə edilib. Göylərin qartalları dəmir caynaqları ilə terror yuvalarını yerlə yeksən etməyə davam edəcək deyə açıqlamada qeyd olunub. Hakim Ədalət və İnkişaf Partiyasının İstanbul Millət Vəkili Numan Qurtulmuş Türkiyə Böyük Millət Məclisinin sədri seçilib. O, 7 namizəd arasından 321 səslə sədr seçilib və növbəti 5 ildə bu vəzifəni icra edəcək. Qeyd edək ki, Türkiyədə 2023-cü il mayın 28-də keçirilən prezident seçkilərindən sonra müvəqqəti olaraq bu vəzifəni MHP sədri Dövlət Baxçalı icra edirdi. Şimali Koreya lideri Kim Chen In ölkəsində intiharı qadağan edən fərman verib. Kim intiharları sosializmə xəyanət adlandırıb və yerli hakimiyyət orqanlarına qabaqlayıcı tədbirlər görməyə göstəriş verib. Məlumata görə Şimali Koreya vətəndaşları arasında intiharların sayı ötən illə müqayisədə 40% artıb. İntiharların çoxu həddindən artıq yoxsulluq və aclıq üzündən baş verib. Ona görə də hazırda heç kim qarşı tədbir görə bilmir. Kütləvi informasiya vasitələrinin birində bu cür qeyd olunub. Amerika Birləşmiş Ştatları Federal Prokurorları ölkənin keçmiş prezidenti Donald Trump'a qarşı cinayət tədqiqatına başlayıb. Bu barədə Politico qəzeti mənbələrə istinadən məlumat yayıb. Artıq keçmiş dövlət başçısına proseslə bağlı məlumatlandırılan məktub göndərilib. Nəşrin məlumatına görə bildirişlə əlaqədar Smith Trump'ı cinayət işi üzrə ittiham etmək qərarına gələ bilər. Elon Musk Twitter'da tutduğu rəhbər postu tərk edib. Amerikalı sahibkar və milyarder Elon Musk Twitter sosial şəbəkəsinin baş direktoru vəzifəsini tərk edib. Bu barədə Business Insider məlumat yayıb. Onun yerini rəsmi olaraq NBC Universal'ın reklam direktoru Linda Yaccarino tutub. Yaccarino sosial şəbəkənin rəhbəri kimi işə başladığını elan edib. Çin 11.100 metr dərinliyə çatacağı gözlənilən quyu üçün qazma işlərinə başlayıb. Bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, quyu yeraltı strukturu daha yaxşı araşdırmaq üçün qazılır. Belə ki, qazma işlərinin 457 gün davam edəcəyi bildirilib. Qeyd edək ki, Sincan Uyğur Muxtar bölgəsində qazılacaq quyu yer kürəsinin daxili quruluşunu və onun təkamül prosesini araşdırmaq məqsədi ilə geoloji məlumatların toplanmasına imkan verəcək. Amerika Birləşmiş Ştatları hakimiyyəti Şahzadə Harry'nin Amerika vizasını yoxlayacaq. İrs fondu Amerika Birləşmiş Ştatları hökumətinə Böyük Britaniya kralının kiçik oğlunun viza üçün müraciətinin yenidən baxılmasından ötürü müraciət edib. Buna səbəb Böyük Britaniya kralının kiçik oğlu Şahzadə Harry'nin ehtiyat adlı xatirələrindəki açıqlamaları olub. Şahzadə memuarlarında anası Şahzadə Diana'nın ölümündən sonra çox işlədiyini, kokain və halüsinogen göbələklərdən istifadə etdiyini bildirib. Bu, vizadan imtina üçün əsas ola bilər. Federal hakim bunu müəyyən etmək üçün naziriyə bir həftə vaxt verib. Əziz tamaşaçılar, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Bakudasız. Dünya ölkə gündəmindən danışırıq. Dünya gündəminə nəzər saldıq. Sıra gəldi çatdı. Ölkəmizin ictimai sosial həyatına görə nələr baş verir? Əziz tamaşaçılar, Ermənistan ənənəvi olaraq məlum məsələdir, regionun ekologiyası üçün təhdidlər yaratmaqda davam edir. Bəli, regionun ekologiyası deyirik. Çünki ekologiya bir-birinə zəncirvari bağlı olan bir prosesdir. Yəni, bir şəhərdə baş verən hər hansı bir ekoloji terror aktı həmin regionun zəncirvari şəkildə ekosisteminə təsirsiz ötüşmür. Yəni, söhbət təkcə Ermənistandan, təkcə Azərbaycandan getmir, əslində bölgədən, dolayısıyla əslində qlobal bir prosesdən gedir ki, bu məsələyə də daha çox təbii ki, önəm verilməlidir. Növbəti təhdid isə nədən ibarətdir? Desəz, növbəti təhdid məhz Naxçıvan istiqamətindədir. Zavodun inşası geniş zolaqda ətraf mühitin ekosistemin pozulmasına, havanın zəhərli tullantılarla çirklənməsinə gətirib çıxaracaq. Gəlin baxaq. Biz gələcəyimizi fikirləşirik, görürük ki, həmin zavod əgər işə salınarsa, onun o ondan çıxan o zəhərli maddələrin hamısı əksəriyyəti bizim qəsəbəyə birinci dolacaqdır. Bu da həm ekologiyamızı koruyacaqdır, həm də insanlarımızın sağlamlığına ziyan verəcəkdir. Dünya üzrə ekologiyanı qoruyan təşkilatlara müraciət edirəm ki, belə bir zavodun bizimlə sərhəddə tikilməsinə mani olsunlar. İndi zavodun yerləşəcəyi Araz deyən kəndi Araz çayının kənarındadır. Buradan çıxan tullantılar isə görünən odur ki, çaya
axıdılacaq. Əziz tamaşaçılar, baxaq. Aparsın da başqa bir yerdə tiksinlər. Niyə xüsusilə gətiriblər sərhəddə tiksinlər? Yəni bu Azərbaycana əvvəllər olduğu kimi göstərilən, bayaq dediyim kimi bir təhdid deyəcəyinə ermənilər tərəfindən. Güya bundan bizə nəsə eləmək istəyirlər. Erməni xislətin özünü, iç üzünü göstərməlisidir. Biyologlar isə zavodun su hövzələrinin kənarında inşasının ermənilərin növbəti mənfur siyasəti kimi qiymətləndirirlər. Mövzu ilə əlaqədar olaraq Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyindən də münasibət bildirildi. İzləyək. Əgər Ermənistan dövləti bu böyük kombinatı öz ərazisinin daxilində tikməli olsaydı, o təsərrüfat suyunu yenidən işləməli, qismən təmizləməli, yenidən dövrəyə buraxmalı idi. O, bununla həmin kombinatı Araz çayı sahilində tikməklə özünü müəyyən qədər həmin suyun, işlənmiş suyun yenidən istifadəsinə çəkməmək üçün düşünmüş və Araz çayının rahatça çişlənməsinə şərait yaradacaqdır. Finlandiyanın Esbjerg şəhərində imzalanmış transsərhəd kontekstində ətraf mühitə təsirinin qiymətləndirilməsi haqqında konvensiyanın şərtlərinə görə konvensiya tərəfi öz ölkə ərazisində planlaşdırdığı iri təsərrüfat fəaliyyətinin digər ölkələrin ərazisində mənfi ekoloji təsiri ola bilərsə, bu fəaliyyət həmin ölkənin müvafiq qurumları ilə razılaşdırılmalıdır. Ətraf mühitə təsirinin qiymətləndirilməsi ilə bağlı sənəd hazırlanmalıdır. Ermənistan dövləti tərəfindən yenə də beynəlxalq konvensiyaların tərəfləri pozulur və ekoloji terror törədilir. Bu məsələ ilə bağlı tədbir görülməlidir. Ermənistanın regionun ekologiyası üçün yaratdığı təhlükə ölkənin məsuliyyətsiz siyasətinin nəticəsidir. Dünyanın ən riskli nüvə elektrik stansiyası hesab olunan Metsamor hələ də fəaliyyətini davam etdirir və bu faktda təkcə region üçün təhlükə deyil, həm də dünya üçün ciddi təhlükə saçan bir faktdan ibarətdir. Gəlsin tamaşaçılar, bax belə. Vəziyyət budur, təbii ki, bütün dünyada əslində ekoloji məsələlərin daha çox gündəm olduğu bir dövr olduğunu nəzərə alsaq, qlobal istiləşmə, su çatışmazlığı, qlobal şəkildə əslində şirin sunun az olması və quraqlıq məsələlərinin gündəmə gəldiyi bir dönəmdə ekologiyanı qoruyaq, yaşılı qoruyaq kimi şüarların Avropa tərəfindən aktiv şəkildə səsləndiyi və müdafiə olunduğu bir dövrdə Ermənistanın bu cür addımlarının, bu cür təxribatlarının və bu cür ekoloji terrorunun görməzdən gəlinməsi əlbəttə ki, tamamilə ikili siyasətdən və ikiyüzlülükdən başqa bir şey deyil. Belə, əziz tamaşaçılar, təəssüf ki, belə bir xəbərlə bugünü yekunlaşdırdıq, ancaq gün ərzində yaxşı və pis olmasından asılı olmayaraq ən obyektiv və ən operativ şəkildə Baku TV-də, Baku News-da sizə məlumatları təqdim eləyəcəyik. Ona görə hadisələrdən bir xəbər olmamaq üçün gözünüz və diqqətiniz Baku TV-də olsun. Bizdən bu qədər idi. Sağ olun, xəbərlə qalın.